Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Amerika əsilli Britaniyalı aktyor Şans Perdomu 27 yaşında vəfat edib. Viral Az Publika Az'a istinadən xəbər verir ki, bu barədə The Hollywood Reporter aktyorun nümayəndələrinə istinadla məlumat yayıb. Bildirilib ki, o martın 29-unda motosiklet qəzası nəticəsində dünyasını dəyişib.